Heydər Əliyevin dövlət və xalq qarşısında xidmətləri hər bir azərbaycanlı üçün örnəkdir, xüsusən də gənclər üçün. Bu fikir Milli Qurtuluş Günü münasibətilə gənclərlə keçirilən görüşdə səsləndirilib. Gəncə 2 saylı Asan Xidmət Mərkəzində keçirilən dəyirmi masada Ulu Öndərin 1993-cü ilin 15 iyununda hakimiyyətə gəlişi ilə ölkəni qurtardığı bəlalardan söz açılıb. Milli zəmində qarşı durmaya Qarabağda gedən savaşa ölkədəki xaosa son qoyduğu xatırladılıb. Gənclərin vətənpərvər ruhda böyüməsində Heydər Əliyev siyasətinin əvəzsiz rolundan danışılıb. Məhz milli ruhda yetişən gəncliyin vətən müharibəsində qazanılan qələbədə həlleci məqam olduğu diqqətə çatdırılıb. Qurtuluş gününə həsr edilən tədbir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Ulu Öndər Heydər Əliyevə həsr olunan sərgi ilə tanışlıqla davam edib. Bugünkü tədbirimizin bir də sərgi hissəsi var. Sərgi hissəsində də gənclər tərəfindən çəkilmiş rəsimlər nümayiş olunacaq və bu sərgi hissəsi Kino Məlasanda 2 gün davam eləyəcək və mən bura gələn qonaqlarımızın, bura gələn ziyarətçilərin və Asana gələn sakinlərin, vətəndaşları bu sərgiyə baxmağa dəvət edirəm.